Ruslar qərbdən Xarkova doğru hücuma şərait yaradırlar. Bu barədə Amerika Birləşmiş Ştatlarının müharibənin öyrənilməsi institutu məlumat yayıb. Məlumata görə Rus qoşunları bir neçə aydır ki, Balakliya və Balşaya Kamışuvax bölgələrində mövqeylər tutublar. Ruslar cənub şərqdən Xarkova hücumlarını yeniləmək üçün Balakliya bölgəsindəki mövqeylərindən istifadə edə bilərlər. Rusiyanın Donbasda irəliləyiş tempini, güc və logistika ilə bağlı problemlərini nəzərə alsaq, qüvvələrinin Xarkov bölgəsini və ya Xarkovu ələ keçirməsi ehtimalı çox azdır, deyə məlumatda bildirilib.